Sərəlçi Olimpiadman mərkəzində kungfu üzrə sayca 28-ci Azərbaycan çempionatı təşkil olunub. Yarışın final döyüşlərindən əvvəl kungfu ustalarının iştirakı ilə nümunəvi çıxışlar baş tutub. Daha sonra ring ən güclülərin ixtiyarına verilib. 60 kq-da ölkə çempionu adını Murad Qasımov qazanıb. Toğrul Mikayılovla İsrafil Şabanov müvafiq olaraq 65 və 70 kq çəki dərəcələrində fərqləniblər. Çəkisi 75 kq-a qədər olan döyüşçülərin mübarizəsi Yerkin Osmanovun zəfəri ilə yekunlaşıb. Telman Süleymanov 80 kq-da birinciliyi bayram edib. Ağır çəkilərdə Rafət Əsədov, Əskər Zeynallı və Ruhin Şabanov ali mükafatlara yiyələniblər. Ölkə miqyaslı yarışda fərqlənmiş idmançıları qarşıda daha çətin sınaq gözləyir. Qarşıda ilk öncə bizim Avropa çempionatımız var Rumıniyada. Ondan sonra bizi 2 ildən bir keçirilən çətin bir yarış gözləyir. Dünya çempionatı bu Çində keçiriləcək. Ümid edirəm ki, bu yarışdan çempion olandan sonra yığma təlim məşq toplanışlarında xüsusi təlim məşq toplanışları keçiləcək və idmançılar həmin dünya çempionatında ölkəmizi layiqincə təmsil edəcəklər. Gənclər arasında sərhədçi klubunun yetirmələri fərqlənib. Yeni yetmələrin mübarizəsi isə paytaxtın neftçi klubunun üzvlərinin qələbəsi ilə yadda qalıb.